Verilişin baş sponsoru Final Çayları. Kuçi. Adı nedir onun? Kuçiyim. Kuçiyim. Yala. Pişen. Korkmursan ondan? Yo. İstemez seni? Yo. Ata onun birine. Hala kurdun mu? Minkent. Başka Minkent. Şimdi kardeş hara böyle? Böyle gezmeye. Dağa çıkacağız. Dağa çıkacağız inşallah. Kuba dağlarına. İnşallah Yeylağa. Yeylağımız Kuba dağıdır inşallah. Kardeşimin adı ne? Alim. Alim kardeş, oğul, uşak var mı? Var var. Ailelisin. Bəli, bəli. Bir oğlum var, bir kızım üzülüsüyle. Bu yatakta elbuki ki çoban işleyirsen. Bəli, bəli. Saat neçədə neçə olursan sahədə? Saat 5-də çıxıram, səhər üzü. Saat 5-də çıxıram, 12-də gətirirəm, istirahat eləm 2 saat. 2 saatdan sonra abratını çıxardıram, axşam saat 8-9-a 1-10 dəqiqə işləmiş heyvanı gətirirəm evə. Bura sənin yaylaq yerindir yoxsa qışlaq yerindir? Qışlaq yerimdir, qışlaq yerimdir. Bu yunu ki qırxırsan, ha? Nə hazırlaya bilir arvad onun yunundan? Maşallah olsun, get çəkiliş elə, komandir gör nələr düzəldib orada. Yorğan, döşək, mirmitil. Valla nərinə dönüm elə komandirin, hər nə desən. Valla. Arada bir bitirak zat da olur böyle, elə şaqqıldaqlı zat da olur. O nətər yiyorsunuz, nətər artırırsınız? Onu gözəl, yoyuruq birinci, isladırıq. Çırpırıq payıyla, setkanın üstünde çırpırıq qəşəng. Sonra başlayırıq, boş vaxtımız olanda işimizi yerinə qoyuruq. Başlayırıq didirik, komandirinəm mən. Didirik, ondan sonra da bir mitil özümüzün düzəldirik. Həla. Valla Allah beləcək inşallah məlimə can sağlığı versin ki, bak gəlib işləyirik, belə özümüz üstündə. Nə desən eləyirik, onun üçün təsərrüfatı saxlayırıq. Bax yolda yazın demeyeceğim, öyle havanın her yüzünü gördük. Gün çıxdı, ooo, gün çıxdı. Sonra girdi buluda, çiskinlədi, tufan qopdu, külək qalxdı. Təzədən bir de leysan yağış yağdı ve yine gün çıxdı. İndi de təzədənləyən gün girib buluda. Maraqlıdır valla, Allah'ın her havası gözəldir. Arzu edirəm ki, havadan ve fəsildən asılı olmayaraq her zaman ürəyinizdə ya istisi, yaz ətri olsun inşallah. Və hər zaman da torpağımız bərəkətdə olsun. Belə deyirlər ki, dədə babadan eşitmişəm, deyir ki, əgər torpaqla çalışıb vuruşdunsa, gərək ki,
evində qoyundan, maldan, qaradan, quzudan, cücədən, itdən, pişikdən saxlayasan. Niyə ki? İraq-ıraq, İraq-ıraq deyir, şər deməsən xeyir gəlməz, gələn dərd bəla adamın özünə yox, elə malına gəlsin. Bax, bu bizim müdrik atababalarımızın məsəlidir ki, yoxlayıblar və yerində də məsəlini elə çəkiblər. Yəni, başına gələn başmaqçı olar deyibən, bax, bu məsələlər yaranıb Azərbaycanda, müdrik Azərbaycan xalqında. Görəm, bunlar nəsə dalaşırlar belə? Mən kebabsız ət deyirəm, amma peşəkarım. Azar çəkirəm, belə şeylər üçün. Siz də tamaşaçısınız, hə? Seyircisindən olsun. Tamam. Hər gedin, alın. Biraz duzlu su gətirin, bana sorun. Sattın, nə aldın? Pendiri satdım. Bazarlıq elədim aləm üçün, uşağım üçün üzr istəyirəm. Gətdim. Bəh, bəh. Və hər şey gözəl. Laçın gözəl adın nə? Arzu. Maşallah olsun, Alaptin arzularına çatdırsın. Bax, bayaqları biz qatrarıqa söhbət elədik də, çox gözəl deyimlər dedin, çox gözəl atalar məsələləri çəkdin. Onları kimdən eşidib öyrənmisən? Babamdan, nənəmdən. Yaddaşına yazmısan? Babamdan, nənəmdən. O qədər mən qocaların yanında çox otururdum. Uşaqlar, hamısı xalam uşaqları oynamağa qaçırdı. Mən babanın, nənənin dizinin dibində otururdum, onların söhbətlərinə qulaq asırdım. Xoşum gəlirdi. İndi mən bütün hər sözümün başında bir atalar məsəli, bir söz söhbət deyirəm. Bax, bir qonağa aid birini də görüm. Vallahi qonağın... Bilməcə, görməcə, gəldik qapını açdıq, girdi içəri də. Hoş gəlmisiniz. Qonağın ruzusunu Allah özündən qabaq yetirir. Bu bir, əla. Hə, qonaq gələn yerə ruzu bərəkət gəlir. Bu iki, əla. Çoxdur, çox. Elə bax, bax, sürü saxlayırsınız da, qoyun saxlayırsınız. Oğulların da səndən, maşallah, yerdən göyə var ağzıdır. Hə, gəlinlərin də var. Gəlinlərin, sağ ol. Qonacı balaların da var, nəvələrin. İnan, mən onlardan ötürü darxıram gedəndə, onlar da məndən ötürü. Gələn kimi nəcür üstümə qaçırlar, nənənən o. Mənə dünyanın elə bir var dövrətindən, hər şeydən irəlidir. Əslində, demək, Arzu bacının, yoldaşının, belə deyək ki, işçiləridir. Amma deyir ki, işçi deməyin də, onlar bizim oğullarımızdır. O balaları da bizim nəvələrimizdir. İnşallah, Allah özümə də nəvə qismət eləyər, amma mən onları nəvə qədər çox istəyirəm. Bax, deyir, bundan nəvəyə də birindir. Dövlətdə dəvə, övlətdə nəvə. Bunu həmişə babam, nənəm deyib, onu çox eşitmişəm. Övlət fındıqdırsa, nəvə onun ləfəsidir. Uğur, uğur, sən nə dua eləyirsən babıya, atıya? Bir də görüm, inşallah babıya, sonra atava nə dua eləyirsən? Rəvan əmiyə, dualarından de. Allah cibini dolu eləsin, ömrün uzaq eləsin. Uzun eləsin. Uzun eləsin. Balaların saxlasın. Nə? Lobata gəlsən? Yaylağına. Kız yaylağını dolandım geldim. Hele götürürsen demirsen çıkar onu. Bunu hayır ne çıkar bak. Koy yeri koy yeri. Eziyet verir. Öyle mi? Üreğim ağrıdı. Qan kebab üstündə həmişə mübahisələr olur. Evet, evet.
Bizə də dedilər ki, inşallah qardaşım əla xan kebabı hazırlayır. İndi de görüm, inşallah qardaşımın hazırladığı xan kebab nə tərdi, necə hazırlanır. Əsli də ha, deyirsən özdə. Bəli, bəli. Heyvandarlıqla məşğul olan bilir də, bu yani ciyarın piyidir bu. Bu iç piyidir. Bəli, bəli, ciyarın piyidir. Bu da adi həmin qara ciyar, ancaq qara ciyar, ayrı bir şey. Qara ciyar bir də quyruq. Qara ciyar duz istiot, quyruq. Duz istiot, quyruq. Maşından keçiririk. Bax bu halda alınır. Soğan vurulur ona. Yox, heç nə soğansız, heç ancaq quyruq. Duz istiot, quyruq ha. Bunu hazırlanan vaxtı biraz quyruq manqalın üstünə. Bir ciyar özün tutan vaxtı belə ciyar çəkilməz axı maşında yani. Ciyar özünü tutandan sonra təzədən başlayırıq elə bir ki maşına verməyə. Ay sağ ol. Demək bunu birinci manqalda düzdür. Onu bişiririk. Sonram. Hə, biraz özünü tutandan sonra sonra onu ət maşından keçiririk. Bir yerdə ət maşından. Quyruğuna bir yerdə. Quyruq da bişmiş olur yoxsa çiy olur? Yox, çiy, çiy. Quyruq çiy, hə. Bir yerdə qarışdırırıq. Duzun üstünə tutub vurub bu da iş piyidir. Yəni bunu bilənlər bilir də bu ciyarın üstündəki piy. Ona bişiririk. Bişiririk. Ancaq bax beləsinə bişiririk. Nətər dolma formasında bişiririk ki açılmasın. Ha beləsinə büyüdük bax bu qaydada. Vururuq şişə. Vururuq şişə. Bəs indi onu ocağın üstə qoyacağıq ha. Hə. O əriməyəcək bə? Yox bu piyə əriyəcək, o özü qalacaq. Yəni elə bir ərib ona qarışacaq, dadlı olacaq. Bəli, lap dadlı olacaq. Onun norması var da. Yəni elə eləyəcəyik ki, normadan artıq keçməz. Da tam bunu yandırmaq da olmaz da. Yəni kebab nətər bişir, bu da elə. Baha başa tutmadıq sənə. Yox, yox, xoş deyir. Bizim üçün sizin gəlişsiniz, Allah haqqı doğrudan səmimi deyirəm. Yəni ən çox bir sürpriz oldu. İtlərin də hürmədi. O itləri qaytar. Bu nədir? Belə it olar? Yox, itlər əsas gecə hürür. İtlərimizə maşallah söz yoxdur. Vay, içəri girdim, hiç hürmədi. Yalanan bir iki ağız yalanan bilən. Hav, hav. Qoyun itləri də. Əlaziyə it paylayırlar. Ən yaxşı itləri. Bunlar camaat hədiyə verir. Doğrudan. Bir şey bilirlər ki, onları bağlayırlar da. Hər itin öz rejimi var. İndi qonaq rejimindədir. Biz gedəndən sonra olacaq dəli rejimində. Bu da bizim atımızın yeri. Qoyun evə gələn qədəbalanı heyvan onu götürür. Yunundan cehiz hazırlayırıq qızlarımız üçün. Əvvəl xalça palas toxuyurdular, indi onu toxuyan yoxdur. Amma mənim özümdə evdə elə xalçalarım var. Xanan da var. Xanan qaldı Laçında. Yağı düşmənlərə qaldı. İnşallah qaydarıq. İnşallah, inşallah. Qismət olar o yerlər bizə. Sənin tutduğun pendir dadlı olur yoxsa gəlinlərin? Vallahi gəlinlərim. Gəlinlərim məndən qəşəy tutur. Onlar tutur, qəşəy tuturlar. Yağlı mı olur pendiri? Qoyun pendiri. Düzdür, əziyyətlidir sağmağı. Çox əziyyətlidir, amma... Yəni inəyə baxmış, bunu əziyyətlə sağmaq olur, hə? Hər qoyunun altından bir istikan süt çıxardırsan. Allah haqqı, oturursan bir istikan süt çağırsan. Mən elə biləm, sağanda bir vedrə çıxır. Yaxşı. 50 qoyundan heç bir vedrə ya çıxa, ya çıxmıyor. Bu heç bunu bilmirdim, hə? Çox əziyyətli şeydir. Onu ancaq pendir çalı, ancaq pendirə çox qəşək pendir olur. Qoyun pendiri adınandır. Özümüz üçün elə istifadə, satmaq üçün də eləmirik. Qəfəli bir dəfiyə? Bir dəfiyə elə? Yox, bir-iki dəfə çıxırıq yerliyi, süt gəlir. Süt gəlir, ondan sonra sütün tam sağmırıq. Yəni balaları olduğu üçün, balaca olduğu üçün baxırıq da, indi heyvan balaları eləsin yekədir, tam sağırıq. Balaları əgər balacadırsa, az sağırıq. Balalarına qalsın. Gəlib anasına baxırıq. Tam sağdıq, qutardıq. Hər sağlamı... Vay, vay! Dalaşmışdım. Uş. Xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olun. Siz necəsiz? Yaxşı, yaxşı olasınız. Sağ olun. Vermişdim. O da qəşəb var. Görünə layiqli gəlinimiz var.
Gör, gece döşəklər. Döşəklər. Bak, hamısı o koyunların yunudur. Hamısı koyunların yunudur, komanda bilərdi. Yayda yuyub, qışda didib, sırıyıb. Biz yük atdelini saxlayırıq qonaq üçün. Ayrıca. Xaradan geçek düzəldirik, qonaq gələndə səririk, yatırlar. Bol ha bol, rahat. İşte hazırdır. Bir istikan da başkasına verə bilərik mi? Yoxsa bunda sən çəksən? Ver də day, ver. Əziz tamaşaçılar, keçi südündən bir dadaq görək nətərdir. Oh, ləzzət. Dərman əvəzidir o. Ondan nə qədər istifadə etsin, bir o qədər cavan qalarsın. Ba. Bağışla, qardaş. Bağışla, bağışla. Qocalmaqdan qorxuram. Dəqiq cavan saxlayır. Bəl, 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 görmüşsən, mənim 50 yaşım var, maşallah. Cavan deyiləm. Maşallah, qaş kişinin başını üzəri hər. Mən gedənə sonra arva səni dişim dilib deyəcək ki, nəyə yaşını deyirdi. Gücdən bir tər saxlamışam səni. Sağ olsun, yox, yaş saxlayıb deməz. Bak, üzəri burada. Allah bu da. Mən bunların oğluyam, he? Allah haqqı, bu mənim... Öz başıva da hərrə. Yox, qoş sizin başınıza hərrə. Öz başıva, öz başıva. Mən burada almışam, he, baxdım, gedir. Gəl bura, görüm. Ay, sağa, hərrə, bax, hərrə. Qaçan gətmişəm. Uyasın. Kapını açıq qoyaq, ana. Səki qıra. Bunlar ikizdir. Oh, deyəmişim qadana. Bunlar da ikizdir. Bunlar normal. Gəlişi özətdən başladı. Nəyi çox sevirəm ki, Azərbaycanlılarda qonaqlı qaralı və qohumlu qardaşlı olmağı çox sevirəm. Yəni, bu da adətən ənələrimizdəndir ki, o qardaşa vaxtında əl uzatmaq, qohum hayına çatmaq. O vaxt bu Laçında daha belə sıx idi. İndi nə tərdir buralarda? Bir-birinizin hayına, köməyinə gedirmi qohum qardaş? Çünki deyir ki, dünya indi soyuqluq dövrünü yaşayır. Biz qardaşlarla da daha doğrusu, mehribanda. Neçə qardaşsınız ki? 9 qardaş, bir baca. Oh, maşallah. Ba, mən qəhrəman ananın evlatları ilə danışıram. 5 yıldızlı medalı var qızım. Ha, var. Ana sağdır. Sağdır. Allah ömür versin. Adı nə? Ananda, Dilşad. Atanız da sağdır mı? Sağ. Allah ömür versin. Bax, de görüm. Qızı daha çox sevməyə başladı mı, yoxsa evlatlarda fərq qoymadı, nə tər? Ya, Allah belə götürəndə ilə heç birinə fərq qoymur. Yəni, bala ham ana üçün baladır, eynidir. Hamısına eyni baxır. Bir bacının 9 qardaşı vardı, maşallah, arxalı, dayaqlıdır da, maşallah olsun. De görün, bəs bacının ən çox istədiyi, ən çox belə simsar olduğu, sir yeri olan qardaşları hansılardır? İlə hamısı. İlə hamısı? Hamısı. Həqiqətən hamısı ilə. Deyir ki, qardaş gələn yollara bacılar qurban gedər də, belə deyirlər də. 9 qardaşın bir bacısı olar, gör, ona tər istəkli olur. Arvatlar qısqanmır o bir bacını, çünki hamınız pir tutub, gözünüzü üstə saxlayırsınız da. Gəlinimizin biri budur, görürsən, necə mehriban hamısı deyil. Demək, inşallah qardaş sizin qardaşınız. İnşallah mənə... Arzu xanım da qardaşınızın xanımı. Bəli, inşallah mənə 2 yaş böyükdür, hələ inşallahdan da böyük 3 dənəsi var. Allah saxlasın. Sağ olun. Onda 9 qayın arvadı yola gedirmi? Hamısı. Maşallah, bir ordunun elə bir ki, əskərləridir. Belə kişilərin arvadı bir yolu getməsə, nə kişi oldu? Ay, sağ ol. Şeyh dedi, kişinin arvadı qardaşı arvadı ilə yola getməlidir. Pişdi? Hə, pişir. Bəh, bəh. Bax, həmən o yüklüğün dolma kimi zətlərdə, amma deyilir, seçilməyəcək, yanmıyor. Qaydası var da, pişməlidir, pişir, hazırdır. Pişir, yapışır üstünə. Bəl, bəl. Geçin, dağ. Allah bərəkət versin, bəh. Çox sağ olun. Allah səs kirləməsin, bütün Allah haqqı ailə özürlərimiz, həmişə o banı verişini gözləyir ki, ona bir baxaq. İndi özünə baxacaqsan. Ya, i̇ndi şükürlər olsun Allah'a. İnşallah xan kebabı hazırlarkən. Şükürlər olsun Allah'a, şimdi elə özünüzü gördük. Teşəkkür, teşəkkürlər.